Azərbaycanın İran'dakı səfirliyinə edilən hücum, Molla rejiminənin qanlı siyasətinin daha bir nümunəsi adlandırmaq olar. Ötən gün gördüklərimiz bizi dəhşətə gətirsə də, İranın tarixi keçmişini bir qədər vərəkləyəndə bu terror akt heç də təəccüb doğurmur. Ölkə xüsusən də 1979-cu ilin qilabından sonra illərdir davam edən vilayət-fəqih rejiminin təsiri altında terror yuvasına çevrilib. İnqilabdan sonra İranın imzası ilə baş tutan qanlı hücum 1979-cu ilin noyabrında ölkədə Şahın devrilməsindən az sonra bir qrup radikal Xomeini tərəfdarlarının Amerika səfirliyinə hücumudur. Etirazçılar İran'da məhkəmə olunmaq üçün Şah Məhəmməd Rıza Pəhləvinin təhvil verilməsini tələb edirdilər. Bu hücumda əksəriyyəti diplomat olan 50-ki Amerikalı 444 gün ərzində girov götürüldü. Girovlar hadisədən 2 il sonra 1981-ci ilin yanvarın 20-sində azad edildi. Diplomatik böhranın təsirləri bu gündə davam edir. İnqilab keşikçiləri Tehranın mərkəzində yerləşən və casus yuvası landırdıqlar. Amerika Birləşmiş Ştatları səfirliyinin binasından öz təbliğat fəaliyyətləri üçün qərargah kimi istifadə edirlər. İrandakı növbəti terroristin qurbanı isə İngiltərə səfirliyi oldu. Belə ki, 2011-ci il 29 noyabrda bir qrup İranlı etiraqçı İngiltərənin Tehran'dakı səfirliyinə və Böy Britaniyanın digər diplomatik nümayəndəliyinə baskın edərək sənədləri oğurlayıb binaya od vurduldular. Buna səbəb kimi isə Britaniya hökumətinin İranlı bankirlərə tətbiq etdiyi ağır sanksiyalar olub. Xarici səfirliklərə hücum ssenarisi növbəti dəfə Səudiyyə Ərəbistanın Tehran'dakı səfirliyi və Məşəddəkdəki konsulluğunda təkrarlandı. 2016-cı ilin yanvarın 2-sində Ərriyat administrasiyasının Şiə dini alimi Şeyx Nimr Baqir Əl-Nəmrin edam edilməsinə etiraz edən İranın ali dini lideri Əli Xamneyin tərəfdarları və bəsic üzvləri diplomatik korpuslara qanlı hücum təşkil etdi. Hücum İran diplomatik missiyasının Səudiyyə Ərəbistanından qovulmasına və Tehranla əlaqələrin kəsilməsi ilə nəticələndir. Eyni zamanda Körfəz ölkələri Tehrandan səfirlərini geri çağırdılar. Yanvarın 27-sində İranda Azərbaycan səfirliyinə qarşı həyata keçirilən terror aktı isə uzunmüddətli Azərbaycanla gərgin olan münasibətlərin məntiqi yekunu kimi qiymətləndirilir. Hər nə qədər qarşı tərəf vəziyyətdən çıxmaq üçün bu hücumu məişət problemi səviyyəsinə endirməyə çalışsa da, əldə olunan video sübutlar bunun tam əksinidir. Necə ki, indiyə qədər müxtəlif diplomatik korpuslara qarşı həyata keçirilən terror aktlarının əsas motivi siyasi idisə, Azərbaycana qarşı da baş tutdan bu fəciətin kökündə ölkəmizin inkişaf ətrafını həzm edə bilməməyin yalnısı dayanır.